Fransa martın 23-ü səhəri supermarketə hücum xəbərini açıb. Supermarketə soxulan silahlı şəxs orada olan hər kəsi girov götürüb. Sonra isə polis atışmada öldürülüb. Hadisənin detalları növbəti xəbərdə. Martın 23-ündə Fransanın cənubundakı Treb şəhərində bir nəfər silahlı şəxs supermarketə girərək adamları girov götürüb. Reuters agentliyinin xəbərinə görə polislə silahlı şəxs arasında baş verən atışma nəticəsində 2 nəfər ölüb. Girovların hamısı azad edildikdən sonra polislə atışmada hücumu törədən şəxs də öldürülüb. Polisin verdiyi məlumata görə cinayətkar İslam dövləti qruplaşmasının tərəfdarı olduğunu deyibmiş. O, 2015-ci ildə Parisdə 130 nəfərin ölümü ilə nəticələnən terror hücumunu törətməkdə şübhəli bilinən Salah Abdusalamın azad edilməsini tələb edib. 13 noyabr 2015-ci ildə Parisdə törədilən terror hücumunun əsas şübhəlisi Salah Abdusalam hazırda Fransadakı türmələrin birində saxlanılır.